ayağında nə olur o deyim, ay eyvallah. Anam, ayağında əlbəttə şey. Ha, içirsən üstü, içmirsən. Bunu buraya Bakıya'dan. Bunu ha, bunu get, büç koy. Bu soğuğa dağım var. Üç manı koy cimma. Üç manı koy cimma aparım, yattan çar. Səri bunu papapka elə. Rəqli, daydadan gedirsən Bakıya. Bakıya gedirsən Bakıya. Gedirsən Bakıya. Oradadır Şekiyə. Ha? Sonradır Ləkiyə. Ləki bu ara yaxındır. Ha. Onun qaşlarını bədənsiz sığallayır ki, onu böyüyəndə qızlar istəməz mi? Babacım, şeir oxur, ay. Bir şey deyə alır, bir şey. Gecələr oxur, gecələr oxur. Gecələr mağazını oxur, gecələr sənsiz. Oxur hala. Oxur. Tam oxuyun. Tam sənə tanışan bir stolu altın. Sözünüz var, Cizaman deyə. Cizaman deməyə sözünüz var. O, deməyə sözünüz bu işi oyun olsun. Çatdılar yerə bu yə. Sən də sağ olsun, evləri təmiz qaraqsan. Deyə uşaqların toyunda bizdə bir... Bir də ki, qışda xaz güclüyəm. Ondan başa. İştirak edəyək. Allah qoysa, Allah deyin olsun. Arzum bu devrizden bir şişe bilmişim. Kaz olsun, küçük olsun. Esas bulan. Bir şey.